Allah Ekber. Pişik de kıraldan gelme olmaz. Ne inek ne o? O inek burası yaranmaz. Bizim adetimiz, bizim adetimiz var. Helalimiz var. Arabada razı olmalı. Çıkıp gidelim. Közden, Avrupa'dan, Azerbaycan'dan, herden olur olsun. Bura başka heyvan yaramaz getirmek. Arma dolu. Mesela. Benim beynime düşün canım getireyim. Gelse bizim heyvanları da hasıl edecek. Gütbediz. Bel, bel. Bizim heyvanlar da hastalığı alacak. Seni vapşe buradan kollamak lazım. Şarayı çakmak lazım. Şuraya çıkartmak lazım. Çıkartmak lazımdı buraya. Yedi yana bakır. Bu da ahırı. Burada bağlıyor. Yaxşı mı? Onun yeri ayrıca burada olacak. Kapının ağzına yok. Soyuq değmez. Yaxşı. Görək də qismət. Allah açan yetirəcək alacağım inşallah. Hiç çəkirsən, sənə demədim lazım deyil. Aksakallar da çətdə dedi lazım deyil sənə o. Heç elə deyirsiniz lazım deyil, lazım deyil. Mənim ağlıma düşüb, mən xoş deyirəm o maldan birini alıb saxlamağa. Sənin ağlın yoxdur. Ağlın yoxdur, istəmir, ay kişi. Ay, ablar da mənə belə, arvad bu yandan deyinir. Aksakallar oradan, sən cəmatı oradan, siz də buradan deyinirsiniz. Lazım deyil, mən xoş deyirəm. Sənin başın işləsə, gətirmərsən. Sən xoşuva gəlir kəndə qısa şortikli adamlar gələndə. Əşi, mən qısa şortik inirəm, mən inə istəyirəm gətirim. Hə, lazım deyil. Razı olursan, ol olmursan, varmı yoxmu satıb gedib alacağım o sortdan bir dənə. Mən o sortdan birini alıb uşaqlarımı dolandıracağım, özün bilərsən. Razılıq verirsən, ver, vermirsən, vermə. Yaxşı ol. Köhnə başlarını saxlayıblar, elə bilirlər ki, mən doğrudan doğrusu da bunları qanun qoyuram, bunları yoldan çıxardıram, neynəmək istəyirəm. Başa düşə bilmirəm. Öz şuurlarını qabaqçı stollarını saxlayıblar, ağırlarını. Elə bilirlər ki, o nəsə dəyişikliyi yaratmaq istəyirəm, nəsə çevriliş eləmək istəyirəm burada mən çətdə, nəsə eləmək istəyirəm. Fikirləşmirlər ki, mən indi nəsə ideyadır da, bir şey istədim, aldım, gətirdim, səhər qonşuda baxdı, mənə getdi, aldı, o biri də getdi, aldı, bu biri də getdi, aldı. Bu da pis şey nə var ki? Başa düşmürlər ki. Köhnə ənənə, köhnə adət, köhnə hamam, köhnə tas. Yəni, öz başlarının bala belə olub köhnədən, indi də belə olacaq, indi də belə olacaq. Bəs gələcəkdə bizə yaşamaq lazım deyil, ailə uşağı lazım deyil, nəsə gətirir yaratmaq.